FMR TV bu dəfə sizi fərqli bir məkandan, Holiday Inn Baku mehmanxanasından salamlayır. Qonağımız isə The Coca-Cola Company şirkətinin əməliyyatlar üzrə meneceri Ceyhun Tağıyevdir. Ceyhun bəy, xoş gəlmişsiniz. Çox sağ olun, Ülvə xanım. Dəvətiniz üçün hər zaman sizinlə görüşmək xoşdur. Ceyhun bəy, satış sahəsində necə gəlmişsiniz? Əslində, mənim kariyeramın inkişafı birbaşa satış vasitəsilə olmayıb, ancaq satışla hər halda əlaqəli işlər olub davamlı olaraq. Mən ilk olaraq araşdırma şirkətində başlamışam öz iş kariyerama. Bir il müddətində araşdırma şirkəti daxilində fərqli vəzifələrdə çalışmışam. Daha sonra marketing vəzifəsinə keçmişəm Colgate Palmolive şirkətində və qısa bir müddətdən sonra yenə marketing daxilində Türkiyədə çalışma təklifi aldım. Daha sonra isə Coca-Cola şirkətində yenə marketingdə davam etdim öz kariyerama. Ancaq daha sonra hadisələr elə inkişaf elədi ki, mən satışa keçməli oldum və bu bilərəkdən verilmiş qərar idi. Çünki biznesi başa düşmək üçün fərqli istiqamətləri görmək hər zaman faydalı olur. Ondan sonraki işlərim daha çox satış idarə etməsi, ümumi idarə etmə və biznes development üzərində olub. Ceyhun bəy, Azərbaycanda uğurlu satış nə zaman baş tutur? Bilmirəm, bu Azərbaycan üçün bir spesifik haldırmı, bunu ümumiyyətlə azərbaycanlaşdırmaq olarmı bunu? Mənə görə satış o zaman baş tutur ki, məhsul alıcı üçün hər hansı bir ehtiyacı ödəyir və ona hər hansı bir fayda gətirir və satış komandası da bu faydanı həmin insana doğru zamanda, doğru şəkildə və lazımi şərtlər altında çatdıra bilir. Satış bu zaman baş verir. Yəni, bunun düşünmürəm ki, ölkə fərqi var. Azərbaycanda ənənəvi satış yerini digitala verirmi və Azərbaycanda e-komersiyanın inkişafı nə dərəcədədir? Mənim şəxsi müşahidələrim bunu göstərir ki, sevindirici haldır ki, son illərdə Azərbaycan digital sahəsində çox ciddi bir sıçrayış yaşayır. Hətta belə deyə bilərəm, dövlət dəstəyi inanılmazdır digital bizneslərə. Xüsusi, bunun üçün xüsusi fondlar həm dövlət tərəfindən, həm də şəxsi angel investorlar tərəfindən çox ciddi bir maraq var digital sahəsinə. E-commerce də digitalın əhəmiyyətli bir hissəsidir və gələcək e-commerce üzərindədir. Dediyim kimi, sevindirici hal olur ki, artıq praktiki cəhətdə bu işi görən şirkətlərimiz və mütəxəssislərimiz formalaşıb. Düşünürəm ki, yaxın 3 il, 5 il intervalında biz ölkədə adla tanınan və dünya rəqabətinə belə tab gətirə biləcək digital bizneslər görə biləcəyik. Bəs Ceyhun bəy, digital kanallar satış üçün nə qədər effektivdir? Nəzərə alsaq ki, internet həyatımızın çox əhəmiyyətli bir hissəsinə çevrilib və nəinki dünyada, bugün Azərbaycanda da insanların böyük əksəriyyəti alış-verişini, axtarışlarını, verdiyi qərarların böyük bir hissəsini artıq internet üzərindən etməyə başlayıblar. Bir mənalı şəkildə demək olar ki, internet satışlara qrup və satışların qurulması üçün xüsusiyyətlə qeyd eləmək lazım ki, çox vacibdir. Və digital satış kanalları mütləq şəkildə şirkətlər tərəfindən istifadə olunmalıdır. Hətta yəni strateji planların içərisində də digital kanalların istifadəsi qoyulmalıdır deyə bilərəm şirkətlərimiz üçün. Ceyhun bəy, bəs satışla maraqlananlara nə kimi tövsiyəniz ola bilər? Satış bilirsiniz necə bir şeydir. Əslində, bugün ətrafımızda gördüyümüz hər bir şey, aldığımız hər bir məhsul, aldığımız hər hansı bir xidmət, və yaxud qəbul etdiyimiz hər hansı bir ideya ona görə mövcuddur ki, kimsə nə vaxtsa onu bizə satıb və biz onu almışıq. Yəni, satış mövcud olan hər bir şeyin arxasında duran bir prosesdir. Deməli, kimsə o satış edib ki, biz almışıq. Dolayısıyla, uşaq yaşlarından belə artıq biz satışın içində oluruq. İlk öncə öz fikirlərimizi satmağa başlayırıq, valideynlərimizə, ətrafımızdakılar, insanlara. Daha sonra böyüdükcə bəziləri İxtisaslaşır, satışın içinə girir və davam etməyə yolunda gedir. Bəziləri isə fərqli istiqamətlərə yönəlir. Təbii ki, hər kəsin öz xarakteristik xüsusiyyəti var. Amma bir mənalı şəkildə demək olar ki, satış
harda olmağınızdan, nə işlə məşğul olmağınızdan asılı olmayaraq, sizin işinizin bir parçasıdır. Ola bilər siz bunu bilmirsiniz, amma bu həqiqətən belədir. Ceyhun bəy, FMR TV-nin qonağı olduğunuza görə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, Ülviyyə xanım. Mən də sizə təşəkkür edirəm. İşlərinizə uğurlar arzu edirəm.